Sonuncu süjetimiz idmanla bağlı olacaq. Belə ki, Bərdə cüdoçuları beynəlxalq turnirə hazırlaşırlar. Bərdə Olimpiya İdman Kompleksində məşqlərini davam etdirən idmançılar uğur qazanacaqlarına inanırlar. Bərdədən olan yeniyetmə və gənc cüdoçular noyabr ayında Bakıda keçiriləcək ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunan beynəlxalq turnirdə iştirak edəcəklər. İdmançılar həmin yarışa səylə hazırlaşırlar. Bir vaxt belə giririk. 27 kilodan başlayaraq plus 73 kimi yani idmançılarımız iştirak eləmək əzmindədir inşallah. Və o çəkilər dərəcəsində də ki inşallah Allahın köməyi ilə bizim fikrimiz var ki yani nəticə ilə qayıdaq gələk. Qeyd edək ki Bərdə Cüdo Məktəbinin yetirməsi Yunis Yunisli bu ilin avqust ayında təşkil olunan Yeniyetmələrin Respublika Çempionatında kişilərin mübarizəsində gümüş medal qazanıb. Qadınların mübarizəsində isə Laura Məmmədova bürünc medala sahib çıxıb. Bəhruz Musayev, Vüqar Hacıyev, Bərdə.